Novruz bayramı, Azərbaycanın ən qədim, Azərbaycan xalqının isə ən sevimli bayramı. Bu bayram dünyanın hər yerində qeyd olunur. Belə yerlərdən biri də Rusiyanın paytaxtı Moskva şəhəridir. Rusiyanın ən məşhur yerlərində olan Karolevsk konsert zalında keçirilən Novruz şənliyi özünə məxsusluğu ilə seçilirdi. Tədbirdə iştirak edən soydaşlarımız əvvəlcə foyada bayram süfrəsinə qonaq oldular. Şəkər bura paxlava yeyib yumurta dönüşdürdülər. Aşıq şiirinin, aşıq yaradılığının füsunkarlığına qulaq asan, Azərbaycan xalq mahnılarını dinləyən qonaqlar bir-birindən hal əhval tutaraq bayramlaşdılar. Bayram şənliyi sonra konsert proqramı ilə davam etdirildi. Şənliyi asan Dünya Azərbaycanlıları Kongresinin Moskva nümayəndəliyinin sədri Mirza Fətiyev əvvəl qonaqları təbrik etdi. Sonra isə Novruz haqqında məlumat verdi. Bu bayramda biz birlikdə olmalıyıq, bir yerdə olmalıyıq. Bu bizim tariximizi göstərir. Bu bayramla əlaqədar mən bütün xalqımı, eyni zamanda Rusiyada yaşayan bütün Azərbaycanlıları Novruz bayramı ilə təbrik edirəm. Və güzəranlıq, hər bir xoş arzuları hamısını arzulayıram. Tədbirdə iştirak edən Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polat Bülbüloğlu isə soydaşlarımızın bayramını təbrik etdi. Azərbaycan xalqına bayram olmasına baxmayaraq torpaqlarımızı, şəhidlərimizi unutmamağa çağırdı. Lazım olarsa, vətən üçün candan keçməyə hazır olmağımıza səslədi. Əziz həmvətənlərim, hörmətli xanımlar, cənablar, əziz dostlar, hamınızı ürəkdən alqışlayıram və hamınıza çox sağ olun demək istəyirəm ki, bugün vaxt tapıb Moskvanın bu gərgin rejimindən vaxt alıb gəlib burada hamınız yığışmısınız. Ona görə ki, Novruz bayramı doğrudan da böyük, qədim və çox gözəl bir bayramdır. Təmizlik bayramıdır, saflıq bayramıdır, bahar bayramıdır. Şəxsən mən onu da demək istərdim ki, mən bu bayramı çox sevirəm. Ona görə ki, şirin bayramında şəkərbura, paxlava, cürbəcür konçalar, həməşə nəyəsə bahar gəldiyinə görə bu bayram hamımıza hələ bil ki, doğrudan yeni ilin, yeni müjdənin, yeni baharın gətirir bizə, yeni baharı gətirir bizə və hamımızı çox sevindirir. Mən ürəkdən istərdim ki, bu yeni ildə Azərbaycanın ən böyük problemi, Qarabağ problemi həll olunsun. Biz inanırıq ki, bu problem sülh yolu ilə, dinc yolu ilə həll oluna bilər. Amma Azərbaycan xalqı, Azərbaycan milləti, bizim gənclərimiz hazır olmalıdır ki, nə olur olsun bu gözəl bayramlarda da biz öz şəhidlərimizi yaddan çıxartmamalıyıq. Həməşə bilməliyik ki, bu torpaq uğrunda qan dökülür və lazım olsa yenə döküləcək. Mən inanıram ki, Qarabağ əvvəl-axır bizim olacaq. Hamınızı bayramınızla təbrik edirəm. Bundan sonra bayram şənliyi başladı. Kosa və Keçəl səhnədə Novruz xüsusiyyətlərindən danışdı. Müxtəlif səhnələr göstərildi. Dedi dədəm olan Səfər Qurban, sən Allah bir keçər. Səfərdən kimi, canı hərfi keçər gəlir. Onda gəbi mən bu oyunuma. Tədbirdə iştirak üçün, bayram şənliyini canlandırmaq üçün Bakıdan xüsusi qonaqlar dəvət olundu. Muğam ustası, aşıq yaradılığının nümayəndələri, xalq rəqsləri qonaqların ürəyincə oldu. Oh,
Qeyd edək ki, şənlikdə Moskva-Azərbaycan cəmiyyətləri, qonaqlar və digər xalqın nümayəndələri iştirak etdilər. Dünya Azərbaycanlıları Konqresinin təşkil etdiyi Novruz şənliyi Moskva əmirlərimizin ürəyincə oldu. Qərb ölkədə yaşayan soydaşlarımız bir araya gələrək bayram şənliyini bircə qeyd etdilər. Şənlikdə iştirak edən hər kəsin üzündə bayram təbəssümü vardı. Necə deyərlər, suyunuz axar, ömrünüz bahar olsun. Bayramınız mübarək. İqbal Rüstəmov, Şakir Qurbanov, İntiraz, Moskva.